Salam, hörmətli izləyicilər, xoş gördük sizi Ruslan Əliyev kanalında. Əziz izləyicilər, qarşıdan gələn 2022-ci il Pələng ili münasibəti ilə, həmçin 31 dekabr Dünya Azərbaycanlarının Həmrəylik günü münasibəti ilə həm vətəndə, həm qürbətdə olan bütün Azərbaycan xalqını səmimi qəlbdən təbrik edirəm. Sizlərə uzun ömür, can sağlığı və həmrəy olmağa səfləyirəm. Əziz xalqımız, gəlin həmrəy olaq. Əgər biz həmrəy olmasaq, heç kim bizi həmrəy etməyəcəkdir. Həmrəy olaq ki, üç rəhli bayrağımızı həmişə zirvərlə qaldıra bilək. Həmrəy olaq ki, xalqımız həmişə zirvələrdə olsun. Və həmrəy olaq ki, heç zaman düşmən bizə qalib gələ bilməsin. Əgər biz həmrəy olmasaq, vallah bizi heç kim həmrəy etməyəcəkdir. Və əziz izləyicilər, həmçinin qoy bu il gələn, üzümüzə gələn 2022-ci il hər kəsə uğurlu və düşərli olsun. Süfrəsində ruzi bərəkəti, bol ruzisi olsun. Heç vaxt neyinim, nə edim deməsin. Bir çoxları mənim bildiyimə görə evlat arzusundadır. Allah bütün evlat arzusunda olanlara evlat nəsib etsin. Ruzisi az olanlara ruzi nəsib etsin. Həmçinin sağlamlığından əziyyət çəkənlərə Allah şəfa versin. Allahdan şəfa diləyirəm. Və əziz rəyicilər, təbii ki, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yəni, onları heç vaxt unutmaq olmaz. Onlar hər zaman bizim qəlbimizdə yaşayacaqdır. Qazilərimizə Allah can sağlığı versin, şəfa versin kimi, necə, yəni, belə deyərdim, maci olunursa Allah şəfasını versin və hərbiçilərimizə də Allah can sağlığı versin. Çünki onlar boranda, qarda, soyuqda bizi qoruyurlar, bizim vətənimizi qoruyurlar. Allah hər kəsin öz amanında saxlasın. Və yenə də deyirəm, qarşıdan gələn bu 2022-ci il hər kəsə düşərli olsun, yəni uğurlu, ayağı sayalı olsun. Xalqımız gözəl yaşasın. Ən böyük arzum budur ki, xalqımız gözəl yaşasın. Bir-birinə can deyib can eşitsinlər. Yəni, mehribançılıq olsun. O, bəziləri var, biraz zirviyə qalxan kimi əyaqları, gözləri daha doğrusu əyaqlarının altını görmür. Allah bütün Azərbaycan xalqını şərdən, böhtandan, bəladan, o şeytan sifətli insanlardan qorusun. Belə, yenə də bayramınız mübarək, niçəncə yox, min belə bayramlara çıxasız. Sizi təbrik edirəm, uzun ömür və can sağlığı arzulayıram. Və sonda bir gözəl yeni şeiri demək istərdim. Günəş doğsun bəxtimizin üzünə, bu yeni il sevinç gətirsin bizə. Kədərlə biz üzləşməyək bu ildə, bu yeni il sevinç gətirsin bizə. Əl çatmaz arzularımız çin olsun, sevincimiz artsın, daşsın, min olsun. Qoy bu il, qoy bu il ayağı sayalı olsun. Bu yeni il sevinç gətirsin bizə. Təbəssüm üzlərdə nəhsiy olmasın. Təbəssüm üzlərdə nəhsiy olmasın. Bu il bizə dərdi yaxın qoymasın. Hər kəs, hər kəs kədər yuxusundan oyansın. Bu yeni il sevinç gətirsin bizə. Sevənlərin bəxt ulduzu barışsın. Sevənlərin bəxt ulduzu barışsın, hər evdə sevgi ocağı alışsın. Kədərsiz ömürlə, kədərsiz ömürlə ürək barışsın. Bu yeni il sevinç gətirsin bizə. Bu yeni il sevinç gətirsin bizə. Amin, amin, yenə də amin. Bayramınız mübarək, niçinsə belə bayramlara çıxasın. Sağ olun, əzizləyicilər, salamat qalın.